de izin doğacak. Ben de bile etme sensiz canı yanacak. Canı yanacak. Bakın sensiz mi dalacak. Çölde böyle bir hava müşahede olunur. Yağışlı, yağmurlu bir günde Əlinin evində qonağıq. İlkin kardeş, keyfin necədir? Yaxşı, çox əla. Əli kardeşimizin evində çox özümüz rahat hiss elədik. Çünki özünün ürəyi çox böyükdür, genişdir. Və mən onu hökmən qeyd eləməliyəm ki, elə bir nəslin nümayəndəsidir, elə bir böyük bir nəslin evladıdır ki, mən yəni burada belə deyək də, bu cür də görürdüm, belə olmalıydı. Tapdıq əminin oğlu bu cür olmalıdır. Eşq olsun o atıya, eşq olsun o nəslə, o kökə deyirəm. Dostluğunuz var Əli ilə yoxsa? Çox səmimi, çox yaxşı. Gecənin bir aləmdə zəng edib deyirsən ki, Əli mənə filan şey lazımdır, canla başla əməl edəriz. Yoxlamışsan heç belə bir şey? Mən əminəm ki, gələr. Çünki Əlinin o ürəyinə mən bələdəm, onun da bir kiçik qardaş kimi o tapşırığına mən hazıram. Zaur elə hamını yoxlamaq istəyir. Gəlin bir də Zauru yoxlayaq da. Valla da. Necə? Bir də mikrofon edin. Ədalət indi yaş. Özü. Nəyi yoxlayırsan ki? Görünən dağı nə bələt? Nətər görürsən yolu? Dağı yolu nətər görürsən? Dağın yolunu görmədim. Maşallah olsun yollar düppədü çəkiblə qobustan dağın yolu. Onu demirəm. Sən deyirsən görünən dağı nə bələtçi? Deyirəm, dağı yolu necə görürsən? Belə püstə ölsən, yəni sonra deyərəm, efirdə deyiləsin. De, qardaş, efirə de. Ona birisini verir. Deyir ki, dağ dağdır, dağ dağdır, təpədir, təpədir. Qardaş da oradan da dağ kimidir, maşallah. Çox sağ ol. Sən çörək tapacaqsan. Thank you.
eşq olsun. Proqramımıza baxırsınız Ay Zaur Xəzər televiziyasında. Artıq elə bir ev olmayıb ədalət. Getməmişik. Çox adamın qapısını döymüşük. Amma bir nəfər hələ ki deyir gəlmə. Ev dardır yoxsa bilmirəm necə. Yo, niyə dardır? Sən elə hər yerdə oturub durursan. Şükür Allah özümüzə uyğun evimiz də var. Hava çağırırsan evə. İnşallah. Neçə günə? Bir iki həftəyə Allah. Yaxşı, bax söz verdin efirdə. Amma bu qonaqlar gəlsin. Bax eyni təkrar buna bax eyni şeyinə. Eyni şeyə nə qədər baxmaq. Onda gözlə bir iki aydan sonra gələrsən. Yəni təkrar olmasın deyə bir iki aydan sonra eyni dostlar. Onsa mən də yəni istəyirəm ki bu sənin olsun. Ayrı dostların belə rəfiqələrin yoxdur ki la. Yo, rəfiqələrim var. Yəni bir dənə artım ola bilər. O da ki Tarzan Humay xanım ola bilər. Yəni başqa yox. Başqa adamı evə qoyan icazə vermirsən? İstəyirəm, yo, olsunlar. Amma burada olanlar qaymaqlardır da. Əli bilir nə edir. Ədalət Şükürov tərəfə pambıq tıxamamısan? Gülay xanım tərəfə pambıq tıxamısan? Bu nə deməkdir? Bir göstər onu. Xahiş edirəm. Operatorumuz bir göstər. Demək, bizim rəhmətli bir dənə kənddə Ağca arvad var idi. Aha. Ölənlər üzrə. Allah rəhmət eləsin. Demək, çox verilişdə danışmışam, indi də deyəcəm. Aha, bir qulağımı göstər sonra, sən mənimlə. Deyəcəm, darıxma, özü darıxdırma biraz. Demək, gəlini ilə oğlunun arasını qırdırırdı bir-birinə. Hörmətli tamaşaçılar, indi isə oxuyur Aşıq Əli. Çox sağ ol. Adamın üstündə laf var, yaxşı söhbət idi. Yo, sonra yəni də qoy deyim, onu sən Allah kəsməyir. Sonra da çəkilib dururdu qıraqda verdi, bala mənim davalı xalım yoxdur. Sən burada milləti qırdırırsan. Sonra da çək, yox, açıqcası biraz xəstəyəm. Yəni nə var idi xəstəyəm? Biraz soyuqlama var, qulağıma biraz soyuq olub. Ona görə də üstünüzə sağlıq, sizdən uzaq. Göz muncığı da oradan çıxıb, bir şeydir, oradan şeydir, zigil çıxıb. Onu şey eləmişik. Hə, çox sağ ol. Böyük şair Zəlimxan Yaqub, Allah ona can sağlığı versin, Azərbaycan Aşıqlar Birliyinin sədri deyir ki, ürəyini geniş eylə, yağın aşan əziyanı, çək sürməni xoşa gəlsin, gözə qaşan nəziyanı, od var olsun, su var olsun, hər nə varsa qoy var olsun, üst-üstə qoy divar olsun, daşın daşa nəziyanı. Başıma açma nağlı, başsız bu dünya dağlı, içində varsa ağlı, başım başa nə ziyanı. Məni bir qələm qaşının, məni bir qələm qaşının. Yandır.
Çox sağ ol. Əli, çox sağ ol. Ədalət Şükürov da oxuyub mənə elə gəlir Zəlimxan Yaqubun sözlərinə. O ifanı təqdim edir. Mikrofon verək. Bəli, Allah ona can sağlığı versin. Bu yaşıl ağacın altı bizimdir. Yəni, mahnı, mən aşıq deyiləm. Ona baxmayaraq, mən bir çox aşıqlarla zənginləşdim, danışdım. Aşıq Əliyə də zəng elədim ki, bəs bunu oxuyacam. Və bu mahnıda Şamaxıdan mənim dostlarım sağ olsunlar, gəldilər. Qoşun ağara çalan, ağara çalan. Mənə dedilər, bu olmalıdır bu mahnıda. Ona görə də Coşkun qardaşım gəldi, həm sazı, həm tütəyi, həm zurna, balabanı ifa elədi. Aşıq Samirə gəldi, ifa elədi. Gürcüstandan nə əcəb çağırmamışdı? Çünki o şair... Gürcüstandan, aha. Gürcüstandan mənim bir dostum var, o da İntizardır. İntizardır ki... Gitara çalır. Həm gitara ifaçısıdır, o tar məktəbini bitirib. Hı-hı. Çox gözəl gitara ifaçısıdır, çox gözəl saz ifaçısıdır. Çox gözəl ud ifaçısıdır. Kim? İntizar? İntizar, bəli. Yaxşı, sazı bilmirdim. Bəli, bir dəvə də Allah qoysa İntizar qardaşımın evinə gedərik qonaq. İnşallah. Və yəni hamımız məsləhətləşdik və... Qaraş, gətir, çay gətirirsən. Kimə verirsən, gəl, keç. Belə xarab olmuşsan, ey yaman belə... Hamımızdan keçdi, bir dənə sən qalmışsın. Gəl, Samir, cavab ver. Samir, belə nə, bilmirəm, kökəlmisən, arıqlamısan, bitər olmuşsan. Arıqlamışam biraz. Arıqlamısan, hə. Ona görə gözümə biraz zəif görsən. Biraz zəif göründün, qardaş. Ona görə səhərdən gözün yiyib məni.